Pentagon cüməhşəmə görüntüləri yayımlayaraq videoda Rusiya məxsus Su-27 təyyarəsinin Amerikanın MQ-9 Reaper pilotsuz təyyarəsinə yaxınlaşdığı, yanacaq səbti və kamerasını qapadığını göstərdiyini bildirib. ABŞ rəsmiləri deyir ki, ya eyni təyyarə ya da Rusiyanın başqa bir qırğıcısının yenidən yaxınlaşaraq MQ-9-un propellerinə dəyməsi Vaşinqtonu beynəlxalq sularda pilotsuz təyyarəni vurmağa məcbur edib. Təhlükəsiz qeyri-peşəkar insidentlərin görüntülərini yayımlayan qamaq bizim üçün qeyri-adi bir şey deyil. Biz bunu başqa hallarda da etmişik. Ona görə də xüsusilə bu vəziyyətdə ehtiyatsız və təhlükəli davranışa nəzər alaraq eləcə də rusların hansı hərəkətlər etdiyini ictimaiyyətə nümayiş etdirmək üçün bu görüntüləri təqdim etməyi vacib hesab etdik. Birləşmiş Ştatlar belə bir pilotsuz təyyarənin Ukrayna sahillərində, Qara dəniz üzərində beynalxalq hava məkanında uçduğunu bildirib. Moskva bu iddianı rədd edir naşım poslom vashingtonda Onlar xüsusi hərbi əməliyyat başlayandan sonra hərbiçilərimizin Qara dənizin sahilinə yaxın bəzi əraziləri istənilən hava vasitələrinin girişinin məhdudlaşdırıldığı ərazilər elan etməsinə tamamilə əhəmiyyət verməyiblər. Moskva həmçinin Rusiya təyyarəsinin pilotsuz təyyarənin propellerinə dəydiyini təkzib edib və ABŞ-ın gələcək təxribatlarına müvafiq şəkildə cavab verəcəyi barədə xəbərdarlıq edərək, təyyarənin qalıqlarını götürməyə çalışacağını bildirib. Ağev gərginliyin azaldılmasına cəh göstərdiyini bəyan edib. Biz Rusiya ilə silahlı münaqişəyə can atmırıq. Biz eskalasiya riskini minimuma endirmək üçün bu kimi səbəblərə görə birbaşa rabitə xətlərini saxlayırıq. Amma yenə deyirəm, biz Rusiya ilə silahlı münaqişəyə can atmırıq. AB şınt pilotsuz təyyarəsinin qurulması iki müvə süper gücü arasında Ukrayna məsələsi ilə bağlı onsuz da mövcud gərginliyin daha da yüksələ biləcəyi ilə bağlı narahatlıqların artmasına gətirib çıxarıb. Ukraynanın hərbi əməliyyatlarını dəstəkləmək üçün bir növ kəşfiyyat məlumatları ötürən pilotsuz təyyarədən istifadə etməyimiz faktı bizi o anda dolayı yolla iştirakçı, birbaşa iştirakçıya çevirirmi? Bu aydın deyil. Ona görə də mən hesab edirəm ki, həqiqi tərəf həqiqətən də burada bir qeyri-müəyyənlik içindədir və biz bu kimi hadisələr vasitəsilə rusların nəyi məqbul hesab etdikləri və nəyi qəbul etmədikləri hədlərinin nədən ibarət olduğu ətrafında danışıqlara apararıq. Direqo bildirib ki, Rusiya qüvvələri müxtəlif münaqişə zonalarında, o cümlədən Ukrayna və Suriyada məcburi siqnallardan istifadə edib. Lakin Kreml NATO-nun kollektiv müdafiə prinsipini işə salmasından çəkinir. Eyni zamanda prezident Joe Biden dəfələrlə abş qüvvələrinin Rusiya ilə birbaşa münaqişəyə cəlb edilməyəcəyinə söz verib.